Həqiqətən də həm Böyük Britaniyada, həm də Fransada demək, qarşıdan gələn bir ayın ərzində yeni seçkilər keçiriləcək və bu seçkilərin hər ikisi növbədən kənar seçkilərdir. Əziz həmvətənlər, dərhal izah edeyim. Növbədən kənar seçki keçirmək pis bir şey deyil. Əksinə, tez-tez insanlara seçim imkanının verilməsi üstünlük sayılmalıdır ki, nəinki hansısa bir neqativ qeyri-demokratik addım. Yəni bizim Azərbaycan hakimiyyətinin keçirdiyi və keçirməyə hazırlaşdığı qəfil növbədən kənar seçkilərlə bağlı etirazımız ona görə deyil ki, o tez-tez keçirir. Əksinə, biz daha da tez keçirməsini istəyirik. Bizim etirazımız onunla bağlıdır ki, Azərbaycanda keçirilən seçki deyil. Məsələ bundadır. Ona görə biz etiraz edirik. Mən çox qısa şəkildə Fransada və Böyük Britaniyada keçiriləcək seçkilər haqqında bir halda ki, sual var. Bəzi məsələləri sizinlə bölüşürəm. Birincisi, Böyük Britaniyadakı seçkilər. Bu, biz Azərbaycanlıları xüsusi maraqlandıran məsələ deyil. Çünki bizi Böyük Britaniya siyasətində nə narahat eləyə bilər? Azərbaycan Böyük Britaniya münasibətləri, leyboristlər və konservatorların burada heç bir fərqli bir mövqeyi yoxdur. Azərbaycanın hər iki partiya strateji tərəfdaş kimi baxır və bundan sonra da Azərbaycan Böyük Britaniya münasibətləri davam eləyəcək. Və bizim üçün önəmli hal hazırda nədir? Ukrayna-Rusiya savaşı. Bu məsələdə də çox güman ki, orada səs sorğuları göstərir ki, rəy sorğuları göstərir ki, demək, hökumət dəyişəcək böyük bir ehtimalla və leyboristlər Ştaynmayerin rəhbəri ilə de, leyboristlər gələcəklər. Amma onların Rusiya-Ukrayna savaşına münasibətdə indiyə qədər Rişi Sunakın, daha əvvəl Boris Johnsonun, yəni konservatorların siyasətindən fərqli bir siyasəti yoxdur. Yəni onlar da daha qətiyyətlə Ukraynanı müdafiə edəcəklər. Onlar da Rusiyanın işğalçılıq siyasətinə qarşıdırlar. Bunu qoyaq bir tərəfə, çünki bizim üçün orada keçiriləcək seçkilər heç bir risk yaratmır. Heç bir, nə demokratiya maraqlarımıza, nə milli maraqlarımıza hər hansı bir təhlükə yaratmır. Mən bilirəm ki, yəqin ki, artıq AzTV-lər təbliğata başlayıblar və qarşıdan gələn bir ay ərzində də bu təbliğat gedəcək. Fransa seçkilərinə biraz artıq diqqət olacaq. O barədə də bir neçə kəlmə demək istəyirəm. Fransada prezident Macron ona görə növbədən kənar seçkilərə getdi ki, Avropa parlamentinə keçirilmiş seçkilərdə, deməli, orada Marine Le Pen'in rəhbərliyi elədiyi bu milli cəbhə çox, 32% səs aldı. Demək, Macronun müdafiə elədiyi partiyadan 2 dəfə artıq səs aldı. Və faktiki olaraq seçkinin qalibi oldu. Və ona görə də indi Macron əslində Fransız cəmiyyətində yaranmış bu qorxudan istifadə eləyib mərkəzçilərin parlamentdə mövqeyini gücləndirmək istəyir. Çünki Marine Le Pen'in rəhbərliyi elədiyi bu partiya, ondan əvvəl də atası rəhbərliyi edirdi, 2002-ci ildən 22 ildir ki, Fransada 30-40% arası, hətta bəzən 40%-dən də artıq səs alır. Amma bütün yerdə qalan partiyalar birləşir onlara qarşı və onu hakimiyyətə buraxmırlar. İndi Macron ümid edir ki, bu dəfə də həmin bu sağ millətçi, belə deyək, Rusiyaya nisbətən loyal yanaşan, həmin bu mühacirlərə qarşı kəskin mövqeyi olan, həmin bu partiyaya qarşı mərkəz sağ, mərkəz sol hamısı birləşəcəklər və nəhayət demək, parlamentdə yenidən çoxluğu Macron öz tərəfdarları ilə ələ keçirəcəyini düşünür. Buna ümid edir. Bu məqsədlə gedir seçkilərə. Amma hətta bu məqsədinə nail ola bilməsə də, bu məqsədinə nail olmaq şansı var. Amma bu məqsədinə nail ola bilməsə belə, Fransa prezidenti respublikadır. Prezidentin çox geniş səlahiyyətləri var. Macronun 3 il müddətinə səlahiyyəti var. Və bizim üçün maraqlı burada Rusiya-Ukrayna savaşı kontekstidir. Bizə süni şəkildə təbliğ edirlər ki, guya Qarabağla bağlı nəsə bir məsələ, Qarabağ məsələsi bitib. Ancaq Azərbaycan hakimiyyəti qoymur onu bitməyə. Hamı qəbul edir, hamı, Ermənistan daxil olmaqla, Fransa da, ABŞ da, hamı qəbul edir. Heç kim mübahisələndirmir ki, Qarabağ Azərbaycan ərazisidir. Ona görə də biz artıq Qarabağ kontekstində baxmayaq bu məsələlərə. Kimsə nə baxsa hamısı səhvlər eləyib, eləyib bəli. Amma bu gün üçün Fransanın siyasətində biz Azərbaycanlıları xüsusən narahat eləyən o olmalıdır ki, Ukraynaya dəstək azalacaq yoxsa yox. Və bu baxımdan orada da bir təhlükə gözlənilmir. Amma bizim üçün maraqlı öz seçkilərimiz. Necə olur ki, deməli, Fransada, İngiltərədə bir ayın ərzində növbədən kənar seçkilər keçirilir. Demokratiyanın Avropada beşliyi olan ölkələrdir. Demokratiyanın üst səviyyəsi o ölkələrdədir. Onlar bunu normal kimi keçirirlər, amma bizdə nəyə görə bu bir iki ayın ərzində seçkilərin keçirilməsi qəribə qarşılanır? Əziz həmvətənlər, bu sual mənə imkan verir ki, bir həqiqətin altını möhkəm-möhkəm cızım. Avropa ölkələrinin hər birində
Təkcə seçki kampaniyası dövründə yox, bütün illər ərzində ədalətli rəqabət imkanı var, azad media var, seçki komissiyaları heç bir hökumətin nəzarətində deyil, ümumiyyətlə seçkiləri saxtalaşdırmaq vərdişi heç kimdə qalmayıb artıq. Yoxdur belə bir söhbət, heç kimin ağlına gəlmir bu. Ümumiyyətlə bunu artıq mədəni xalqların içində, mədəni dövlətlərin içində bu ümumiyyətlə mümkün sayılmır ki, seçkidə iştiraka müdaxilə olunsun, kiminsə bülleteni dəyişdirilsin, səs verməni nəticəsi dəyişdirilsin və onlar bütün il boyu azad rəqabət mühitindədirlər, azad media mühitindədirlər, yarış mühitindədirlər, istənilən vaxta gedib, deməli, seçki məntəqəsində qutunun başında yarışa bilirlər. Azərbaycanda vəziyyət tamam başqadır. Azərbaycanda heç bir rəqabət imkanı yoxdur. Azərbaycanda müxalifətə düşmən kimi baxılır. Ən elementar imkanlardan biz məhrum edilmişik. 5 ildən artıqdır ki, bu ölkədə rəsmən sərbəst toplaşmaq azadlığı qadağan edilib. İllərdir ki, bu ölkədə azad mətbuat adına heç nə qalmayıb. Bir neçə kiçik sayt, demək, internet televiziyası yaranmışdı. Onların da hamısını məhv elədilər. O sahələrdə işləyən jurnalistləri də həbs elədilər. Ölkədə vətəndaş cəmiyyət adına heç nə qalmayıb. Hüquq müdafiəçiləri qalmayıb. Real müxalifət ən ağır şəraitdə mübarizə aparır. Mövcudluq mübarizəsi aparır. Bu gün də bizim apardığımız mübarizə mövcudluq mübarizəsidir. Mən sizə demişəm bu barədə. Məsələn, Xalq Cəbhəsi qalıb ortalıqda bu hökumətin o dialoq şousunda iştirak eləməyən, amma bizim özümüzün legitimliyimizi vaxtaşırı şübhə altına qoyurlar. Mən sizinlə yeri gəlmişkən bölüşüm ki, biləsiniz, Xalq Cəbhəsinin qeydiyyatı 95-ci ildən var, onu bizdən almayıblar. Amma mənim sədrliyimi hökumət tanımır, biləsiniz. Yəni, axırıncı qurultayın da nəticəsini tanımayıblar, uzadırlar, mübahisə yaradırlar. Biz istədiyik banka hesab açaq, ona da imkan vermədilər. Bax, bu vəziyyət deyil. Bu saat partiyamızın 12 siyasi məhbusu var. Ölkədə 300-ə qədər siyasi məhbus var. Yəni, söhbət belə bir ölkədə tam saxta seçkilərdən gedir söhbət. Belə bir ölkədə heç bir rəqabət mühiti yaratmadan, yarış mühiti yaratmadan, səslərin sayılmasına imkan vermədən, protokol, kağız üzərində seçki keçirməkdən gedir. Ona görə də bizdə keçirilməsi gözlənilən o növbəti saxta seçkini, belə deyək, çox böyük haqsızlıq olar. Böyük Britaniya və Fransada keçirilən, başqa Avropa ölkələrində keçirilən seçkilərlə müqayisə eləməyə. Kaş ki, oradakı kimi bizdə seçki mühiti olsun. 3 ildə, 4 ildə yox, elə 3 ayda, 4 ayda bir dəfə seçki olsun, biz ona da iştirak eləməyə hazırıq. Ona görə də burada deməli, biz anlayışları qarışdırmayaq. Biz növbədən kənar seçkinin əleyhinə deyilik. Əksinə, bu bizə də sərf edir. Qoy Azərbaycanda elə vaxtından əvvəl seçkilərin keçirilməsi ənənəsi formalaşsın və o zaman prezident və parlament seçkiləri bundan sonra da ölkədə real seçkilərə imkan yarananda növbədən kənar keçirlər. Amma söhbət ondan gedir ki, seçki seçki olmalıdır. Bizi indi təhdid edən, qarşıdan gələn, keçirilməsi gözlənilən seçki deyil. Seçkinin imitasiyası da deyil. Seçki şousudur. Kağız üzərində bir əməliyyatdır. Hakimiyyətin zəbt edilməsinə hazırlığın görülməsidir.